Salam Tofiq müəllim, sizi, qonaqlarımızı və tamaşaçılarımızı Belçikanın paytaxtı Brüssel'dən salamlayırıq. Birinci dəqiqə bundan öncə Azərbaycan prezidenti İlham Əliyev, Avropa İttifaqı Şurasının prezidenti Şarlu Mişel və Ermənistan baş naziri Nikol Paşinyanın iştiraki ilə üçtərəfli görüş başladı. Məlum olduğu kimi, bu 6-cı görüşüdür liderlərin Brüssel formatında və bu format ə, hər halda tərəflər arasında dialoqda müəyyən irəliləyişə gətirib çıxarıb. Məsələ burasındadır ki, ə e, bu ilin mayında e, tərəflər arasında keçirilən üçtərəfli görüşdə e, tərəflər bir-birinin ərazi bütövlüyünü, ərazi ölçülərini göstərməklə tanışmışdılar. Bu isə demək idi ki, Ermənistanın bu vaxta qədər üzərində müəyyən manipulyasiyalar etdiyi e, qondarma dağlıq Qarabağ məsələsi faktiki olaraq bu gün danışıqlar predmeti deyil ə e, Brussel formatında e, bu ilin mayında keçirilən görüşə qədər müəyyən fasilə yaranmışdı. Bu iki növbədə Fransa'nın e, vasitə, vasitəçiliyi də tutduğu e, qeyri-obyektiv, e, tərəfsiz mövqe ilə bağlı idi Ermənistanın açıq mətnlə müdafiə etməsi ilə bağlı idi. Ancaq hər halda Brüssel formatının yenidən bərpa olması Azərbaycanın danışıqlar masasında olmaqda maraqlı olduğunu təsdiq edir. Ancaq o danışıqlardan söhbət gedir ki, nəticə yönümlü olsun və substantiiv xarakter daşısın. İndi ee bu 2 ay ərzində may ayından keçən 2 ay ərzində Bakı-İrvan dialoqu ilə bağlı müəyyən hadisələr baş verir məlum olduğu kimi Vaşinqtonda xarici işlər nazirləri səviyyəsində danışıqların növbəti raundu baş tutub və eyni zamanda ee Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfərin in açıqlaması hansı ki Ermənistanda böyük səs-küyə səbəb oldu e, Qaraqaya Ermənliləri Azərbaycanın tərkibində təhlükəsiz yaşaya bilərlər açıqlaması daha sonra Ermənistanın müəyyən təxribatları oldu. Sərhəd bölgəsində o zaman da Beynəlxalq Ədalət Məhkəməsi Ermənistanın Laçında Azərbaycan tərəfindən qurulmuş keçid məntəqəsi ilə bağlı vəsaitlərini raddət etdi. Və bütün bu hadisələr bu 2 ayda baş vermiş son hadisələrdir. Görüş şərəfəsində ümumi mənzərəni ifadə edir Azərbaycan prezidenti E, ilin 6 ayının keçunları ilə bağlı Azərbaycanın mövqeyini bir daha diqqətə çatdırdı və bildirdi ki, Azərbaycan e, sülhdə maraqlıdır, ancaq e, təbii ki, ordusunu gücləndirməklə e, müasir ordu qurmaqla e, həm də onu ifadə eləyir ki, bu gün beynəlxalq hüquq təəssüf ki, güzdən aslı vəziyyətdədir. Beləliklə görüş başlayıb, biz e, proqrama əsasən o 2 saat davam etməlidir, hər halda görüşün təfərrüatlarını mətbuat üçün açıqlamanı gözləyəcək və əldə etdiyimiz detalları sizinlə bölüşməyə çalışacağıq. Hələlik bizdən bu qədər.